Salam, hər vaxtınız xeyirli olsun. Masazırda Araz Marketə, məktəbə yaxın bir ərazidə 3 mərtəbəli, yəni 6 1-ci mərtəbə qarajlı olan, üstə də 2 yaşayış mərtəbəsi olan bir həyət evi satışdadır. Ev tam təmirli vəziyyətdədir, yaşayışa yararlıdır. Bura evin həyəti, həyətinə göründüyü kimi daş döşənib, qruntların atması üçün trabxətli qoşulubdur. Və evin üst görünüşü Onu da qeyd edim ki, evin hər bir mərtəbəsi monolit beton atılıbdır. Yəni bax bura qaraj hissədir. Bura da monolit beton atılıb. E, qarajın üstünə də monolit beton və 1-ci, 2-ci mərtəbədə monolit betondur və hətta 3-cü mərtəbə deyək, onun da üstü, tavanı yəni monolit betonludur. Dörd bir tərəfi qoşa daşla tikilibdir. Bura həyətə, bax bura yoludur ki, bura e, asfalt döşənəcəkdir və maşın rahatlıqla gəlib qaraşa daxil ola bilər bura qaraşıdır. Geniş şöbələrə bir hündür qaraşı var. Və burada qaraşın da bu yan tərəfində belə bir yer saxlanılıb. Ki orada da müəyyən əşyalar yerləşdirmək mümkündür. Sənəd qaydasında da 4 çıxarış mürkətdir. Notarial kontorda alısqa gediləcəkdir. Tam sənədlidirib. Kombi sistem hər otağa çəkilib və kombi aparatı üstündə yeri bax xətlər burada çəkilibdir. Hazır vəziyyətdədir. Bir daha evin ümumi görünüşünü göstərim və nisə Evə daxil olaq. Evə daxil olduqda, yəni bax bu birinci mərtəbədə, yəni evə daxil olduqda döşəmə e, görünür ki, metlaq döşənib. Və ikinci mərtəbəyə qalxmaq üçün pilləkəni, pilləklər mərmər yığılıbdır. Ev çox gözəl sərgəli və həm də çox keyfiyyətli təmir olunubdur. Tikilişi və təmiri e, çox keyfiyyətlidir. Burda göründüyü kimi vaxt belə beton və beton üstündən e, taxtalar, yəni dik vurulubdur və üstündən də laminat vurulub. Bura ikinci mərtəbəyə qalxmaq üçün piləkəni və bu birinci mərtəbədə, yəni garajın üstü, artıq ikinci bir mərtəbə. Burda zallı otaq yerləşir, yəni bir otaq burda yerləşir. Çox keyfiyyətli taxta qapılar qoyulub, hətta e, qapıların da qiyməti 950 manatdır. Hər bir qapının qiyməti 950 manatdır və hər bir otağı konsernər üçün işıq xətti çəkilib. Konqresin hər otağa qeyd etdiyim kimi çəkilibdir və bura isə mətbəxi. Evdə yaşayış olmadığı üçün işıq hələ boş olmuyor, amma qaz, su, işıq daimidir. Bura mətbəxdir. Mətbəx sin mebel yeri artıq burada belə hazır vəziyyətdədir. E, Döşəməsində göründüyü kimi metlaq döşənibdir. Mebel yerinin Və burada isə burada isə hamam otağı. Metro kafeledir. Geniş bir hamam otağıdır. Gördüyünüz kimi asan tavanlarla sadəcə olaraq işıq olmadığı üçün biraz qaranlıq düşür. Birinci mərtəbə ilə tanış olduq, yəni garajdan sonra birinci mərtəbə. Garajla nəzərə alsaq, ikinci mərtəbədir və bir daha qeyd etdim ki, evin hər bir mərtəbəsi Mənalət betondur. Və yaşayışın ikinci ümumi götürəndə isə üçüncü mərtəbəyə qalxdıqda burda eyvanı belə bir eyvanı. Bura isə bir otaq, yataq otağı kom sistem hər bir otaqda qeyd etdim kimi çəkilib və bir də qeyd etdim ki, konsern üçün işıq xətti də hər bir otağa çəkilibdir. Və əlavə 2 yataq otağı da var ki, yəni burda 3-cü mərtəbədə 3 yataq otağı yerləşir. Otaqların hər birinə gün işığı düşür. Bir daha qeyd edim ki, hər bir mərtəbə monolit betonudur. Və bu hətta tavandır. Yəni 3-cü mərtəbədə bax bu tavanı da manolit betonatılıbdır. Burdan isə bax görsənə bu bina və burdandır sağ tərəfdə artıq məktəbə, yəni bu sol tərəfdən də burdan, sol tərəfdən də məktəbə yol gedir, sağdan da Araz marketin mərkəzi yola gedən yoldur. Və 3-cü mərtəbədə belə bir hamam otağı var. Geniş bir hamam otağı, metro kafe lidir yəni birinci mərtəbədə aşağı, necədirsə yuxarıda da bu qaydada aksiyalar alıcı və satıcı arasında razılaşma yolu ilə qoyula bilər. Bu evin başlanğıc qiyməti 95.000 manat deyilir. Real alıcıya endirim olacaqdır. Bu ev haqqında əlavə məlumat almaq isteyenlər aşağıda və ekranda göstərilən nömrələrlə əlaqə saxlayıb daha dolğun daha ətraflı məlumat əldə edə bilərsiniz. Hər kim alırsa Allah xeyrini versin.